is Naxçıvan Beynəlxalq Hava Limanı Muxtariçlığının ən korrupsiyalaşmış orqanlarından, Struktur. strukturlarından biridir. Oranın bir direktoru var, Məşhur Cülməmətdli, bu adı sizə <laughs> tanışdırıb bilirsiz. Çox danışmışıq biz onunla bağlı. Bu Vasif Talıbovun staf getdi məmurlardan biri idi. O vas keçilməcilərlərindən idi. Və bunun özü bir sualdır. Azər Zeynolovun e, Naftçivanda gücü çatmadığı məmur qal olmadı. Bütün demək olar ki, Naftçivanda e, məmurları o cəzalandıra bildi, o Vasif Talabovun gözündən sala bildi. Hı -hı. Bir bu məmura gücü çatmadı. Halbuki Azər Zeynolov Vasifovun qara quçuydu. O elə Naftçivanı elə son illər Seymur e, Talabov ortalığa çıxana qədər o idarə elirdi. Yəni Vasif Talabov bütün məsələləri ona tapşırırdı. Yəni o kəsdiyi başa sorğu-sual yoxdur Naftçıvanda. Amma təsərrüzə gətirin ki, Azər Zeynalovun qardaşı Ceyhun Zeynalovu Naftson Beyxak Qavalimanından Məhşur Gülməhmədov döyüb işdən qovaladı. Azər Zeynalovun Məhşur gücü çatmadı. Onu nə işdən çıxartdıra bildi, nə cəzalandıra bildi, nə töhmət verdirə bildi. Onun Azərin qardaşı orada direktor müavin idi, Məhşurun müavini idi. Döydü, qovaladı. Və Azər Zeynalov heç nə edə bilmədi Məhşur Gülməhmədliyə. Niyə? sualdı. Mənşur Gülməmmədli Vasif Talıbovun hansı sirlərini bilirdi ki? Mhm. Ona toxunulmadı. Naxçıvan beynəlxalq hava limanından ölkə adı çəkməsənəm, hansı ölkəyə qara çantalarda nələr daşınıb ki? Üstəlik yoxlamadan keçirilmədən, orada deyək ki, nəzarət olunmadan, hətta tərəziyə belə qoyulmadan Hansı yüklər daşınıb və mənsur Cürüməmədli hansı sirlərə vaqifdir ki, Vasif Talubov onu cəzalandırmadı və həmişə ona üstünlük verdi. Biz bu barədə ətraflı danışacağıq. Növbəti verişimizdə məndə bəzi faktlar var, onları mən dürüstləşdirirəm. Ayda 2 dəfə qara çantalarda hansı ölkələrə nələr daşınıb, necə daşınıb və o çantalar gətiriləndə necə siqnal qırıcılar gətirilib Naftçivan Beynəlxalq hava limanına necə bütün telefonları kilidləyiblər ki, heç bir telefon işləməsin, heç bir əlaqə quruqsu işləməsin. Yəni bunlar ciddi məsələlərdir. Biz araşdırırıq. Həmin Beynəlxalq rəislərin təmsilçiləri ilə də mən görüşmüşəm, ə, söhbət eləmişəm bəzi e, faqlar dürüstləşdirilməlidir. Ufaqları biz dürüstləşdirəndən sonra bunu ictimaiyyətə açıqlayacağıq. Günamdə hələ vəzifəsində qalır eləmi? Mən şu da hələ vəzifəsində qalır. İndi <coughs> hesablamalar palatasında yoxlamalara aparır. Yəni ki Bəli, hazırda şey, orada, orada yoxlamalara aparır. Orda çox ciddi e, qanun pozuntuları var. Orda çox ciddi e, mənimsəmə, korrupsiya faqları var və bunlar ortaya mütləq ortaya çıxacaq. Orta, mütləq ortaya çıxarılacaq. Mütləq ortaya çıxarılacaq çünki hesablan polası ora elə-belə getməyib. Siz bilirsiniz bu biz bu efirdən də dəfələrlə danışmışıq. Yüklərlə bağlı ə, nə fırıldaqlar çeviriblər orada. Naxtovandan Bakıya gələn səhrnişinlərin deyək ki, birinin 50 kq yükü var, 23 kq yük gətirmək ona onlar birinin də ə, yükü yoxdur. Məsələn, mən Naxtovandan gəlirəm, mənim 50 kilo yükün var. Siz də gərsə sizin yükünüz yoxdur. Hı -hı. Mənim o 20 kq-dan artıq olan yükümü sizin adınıza rəsmiləşdirir və beləliklə o vəsaiti də məndən alır. Aha. O vəsaiti büdcəyə köçürünür. Qorçubunə. Ha illərdir milyonlar qazanıblar bu, bu bu prosesdən. Deməli siz təsəvvürə gətirin ki, e, beynəhaq yüklərdən, məsələn, Moskva rəisinə. Bəs Moskva rəisinə eee 1 kq baqajın e, qiyməti 1 dollardı. Məhsul cənab Əbdülməddin tapşırığı ilə naqçində 6 dollar alır. Hər kq 3 dü. 5 dollar artıq. Yuter şirkətində biz rəsmi sorğu verdik. Çünki baqajın qiyməti necədir? 3-ün qiyməti də 1 kq el gəldi bizə sorğunun cavabı gəlir 1 dollar. 1 manat 70 qəpiy. Məhsul cənab Əbdülməddinin 6 dollar alır. Heç kimə də qəbiz verilmir. Niyə? Çünki qəbizdə 6 dollar yaza biləcəksiz dunan bizə bir e, iş adam müraciət edib e, mən onu bu sənədlərlə də gətirmişəm. Yəni biz faklarla, sənədlərlə danışırıq, elə belə e, havadan sudan danışmırıq. Hı -hı. Şükür Şahmərdanov. Baxın, Şükür Şahmərdanov uzun müddət e, UTER şirkətinin e, təmsilçisi olub. E, Azərbaycanda və o e, Naxtəvan e, Moskva rəisinin təşkil uh -huh. elayıb. Uh -huh. Sonrakı dövrdə İrar şirkətinin demək naxçıvan oxunu təmin elayıb, təşkil elayıb. Belə eləndən razılaşdırıblar ki, Naxçıvandan Moskvaya təyyarə rejisləri həyata keçirilsin. Və bu çox aşağı bir qiymətə bunu müəyyənləşdirib. 180 manat biletin qiyməti. Məşhur Gülməmtli daş atıb başını tutub ki, qəti sürətdə Iı, rəhbər buna razılıq vermədi. Olmaz. Biletin qiyməti ən azı 300 manat olmalıdır. Niyə? Sən Naxçıvanın düşmənisən. Düşmən belə eləyər də, Lamanxan, bunun başqa adı varsa deyil. 180 manata bir şirkət gəlir, deyir mən uçurduram. Hı. Sən Hı. niyə bunu 300 manat eləyirsən? Niyə deyirsən ki, ən azı 300 manata uçmalısan? Niyə? Dərdin nədir sənin? Niyə ortaq o fərqi ciblərinə qoymaq istəyirsən? Yuter şirkəti bu gün Naftçivan'a uçuş səfərinə keçirir. Naftçivan-Moskva reisinə Yuter şirkəti ə, aparır. Biletin qiyməti bir s neçədir? 230 manat. Naftçivanda bilet neçə satılır? 410 manat. Vay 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 vay. A bunlar budur. Deməli bu reisi bu Şuş Şəhmdanov aşmaq üçün məşhur gülməvədliliyə 10 min manat rüşvət verir. Bərabər başdan 10000 manat rüşvət verib, sonra da deyib ki, "Bəs bu reisin davam olunması üçün siz hər ay 3000 manat mənə rüşvət verməlisiniz." 3000 manatda əlavə olaraq yüklərdən qazanılmışlar. Hər ay o yüklərdən də 3-4000 manat arasında pul verilmiş, sonra bir bəhanə tapmışlar, nəv-bincidirmişlər, biraz da əlavə pul alırmışlar. Nə isə ki ayda da 10000 manat bu adamlar rüşvət alıb. Hər ay, hər ay, hər ay, ay 10000 manat. Deməli, Naftxivan beynəlxalq hava limanının içərisində bu fəaliyyət göstərə bilməsi üçün icarə müqaviləsi bağlayıb hər ay 400 manat bundan pul alıblar. Qanunsuzdur. Dövlət müəssisəsinin içində nə üçün sənət icarəyə verir? Yəni bu adamların nəfəsləri də, yedikləri içiləri, hər Baq, şey budur. Bax, bu, budur, bax bu, bu, göstərirəm, bu, bu, bu sənətdir, bax. O, bu həmən o icarə müqaviləsi ilə bağlı sənəddir. Bu hesab fakturası, burada Mənşur Gülməhəmmədlinin də imzası var, onun baş mühasibinin də maliyyə şöbəsində Bunnu Məmmədov, təndi bilmirəm kimdir, onun da imzası var burada. Bu rəsmi sənədlərdir. Biz rəsmi sənədlər əsasında danışırıq. Bu da beynəlxalq şirkətin göndərdiyi məktubdur. Və ondan sonra e, baxıblar ki, bu qazançı bir iş oldu. Aha. Bir müddət işləyib, belə e, sonra bunu çağırıblar bu Şoğanmərdanovu Şəh deyiblər ki, sən artıq bu rəisi təhvil ver bizə. Koşaldı. O da deyir, necə mə özəllərinə keçirib. Bəli, ləsib. o mən deyib bu beynəlxalq şirkətin təmsilçisiyəm. Bu işi görürəm. İstədiyiniz rüşvəti də verirəm ta siz də istəyirsiniz ki, bax bucaq da daha çox pul gəlir. Deyə bilər ki, məşhur Cülməmədaviyev bu xornu tapşırıqdı. Rıza Talov belə tapşırıbdı. Bura onundu, onundu ha. Bunlar belə danışırdılar. Yeri gəlmişdəndə deyimsə, "Emur deyir ki, papamın şəhəri." Pap. <laughs> Vallahi billahi yalamaqon. Papamın şəhəri. Papamın şəhəri. Ceymur Talıbov deyir, "Papamın şəhəri." Qovar ha, siz papamın şəhrində. Bura özəlləşdirmişlər də Naftçivanı. Da, İndi o məxsus Cülməmətlə ona görə deyir ki, bura Rıza Talıbovundur. O ona məxsusdur. O deyir ki, təhfil versin, keçsin. Bu etiraz edib deyiblər ki, bir də Naftçivana gəlsin, yerini böyükdə hazırlay Yenə həbs olunacaqsın. Adamlar gör nə ilə şantaj eləyirlər. Sonra deyir, baxdılar ki, mən bir az dirəniş göstərirəm. Sonra deyir, mənim burada şirkətim var. Başladılar ona bir mane olmağa, başqa formatda təzyiqlər göstərməyim də məcbur qaldım deyir. Təəffül verdim onlara. Bir müddətdən sonra deyir, ə, artıq reislər gedişdi, orada mənim problemlər yarandı, artıq yüklər vuruldu, şirkət də dedi ki, bu artıq yükü mən riskdir, təyəriyə bir şey ola bilər və beləliklə o şirkət özü imtina elib və Naftçuna uçmaqdan imtina elib və bu ress bağlanıb. Yəni bu mənhur gülməmədlə Naftçan Beynəlxalq Hava Limanı direktoru bax insanlara belə zülm eləyib. Ona görə də orada çox ciddi şəkildə araşdırmalar aparılmalıdır və dövlətə dəyən ziyan ödənilməlidir. O milyonlarla banat dövlət vəsaitini mənimsiyib rüşvət yolu ilə də yenədə milyonlarla manat pul qazanır